Mediapost Qarabağ icmalını təqdim edir. Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti məskunlaşan Rus sülhməramlı kontingenti həftəlik hesabat yayıb. Hesabatda Laçın dəhlizində 15 maşın karvanının şimal və cənub istiqamətdə keçdiyi, ümumilikdə 300 kilometrlik yolun yoxlandığı bildirilib. Rusiya Müdafiə Nazirliyi ənənəvi olaraq Dağlıq Qarabağ ifadəsindən istifadə edib və Rus sülhməramlıların hər iki tərəfin provokativ hərəkətlərə yol vermədiyi və atəşkəsin qorunduğu bildirilib. Göranboy rayon sakini minaya düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə, Tapqaraqoyunlu kənd sakini 1972-ci il təvəllüdlü Şahin Qədiroğlu Qarayev örüş sahəsində heyvan otaran zaman minaya düşüb. Hazırda Göranboy rayon polis şöbəsinin və digər aidiyyatı qurumların əməkdaşları hadisə yerinə cəlb olunublar deyə mətbuat xidmətindən bildirilib. Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın və Amerika Birləşmiş Ştatları Prezidentinin Milli Təhlükəsizlik üzrə köməkçisi Jake Sullivan arasında telefon danışığı olub. Telefon söhbəti zamanı iki tərəfli siyasi və iqtisadi əlaqələr, müdafiə sahəsində əməkdaşlığın inkişafı, qlobal və regional məsələlər müzakirə edilib. Tərəflər həmçinin Azərbaycanın işğaldan azad edilən Qarabağ bölgəsində sülhün və sabitliyin daimi olması ilə bağlı müzakirələr aparıblar.